Avropa İttifaqı və Balkan ölkələrinin liderləri Avstriyanın paytaxtı Viyanaya toplaşıblar. Onların məqsədi Avropadakı miqrant böhranını müzakirə eləməkdir. Avqustun 26-sında keçirilən görüşə Almaniyanın kansleri Angela Merkel'dən yanaşı, Albaniya, Bosnia və Hersegovina, Kosovo, Makedoniya, Çernogoriya, Serbiya liderləri və nazirləri gəlmişdi. Görüşün gündəliyinə miqrant böhranı ilə yanaşı infrastruktur layihələri, sərhəd mübahisələri və Avropa İttifaqına inteqrasiya səylərinin müzakirəsi də daxil edilib. Rəsmilər ciddi müzakirələrdən sonra əyləncə və istirahətə də vaxt tapıblar. Avqustun 26-sında görüşdən sonra onlar futbol maçında qarşılaşıblar. Avropa İttifaqı rəsmiləri bir komandada cəmləşərək Balkan ölkələri liderlərinə qarşı oynayıblar. Balkan komandası Avropa İttifaqının komandasını 4-2 hesabı ilə məğlub edib.